Değerli Aztürk TV izleyicileri, en son haberlerden ile en birinci haberdar olmak istiyorsanız, kanalımızı izlemeyi, abone olmayı ve paylaşmayı unutmayın. İdman zallarının açılmasıyla bağlı resmi açıklama verilib. Bir ildir ki pandemiya devam edir. Bu ərəfədə Nazirlər Kabineti yanında operativ qərargah tərəfindən məşq zallarının bağlanması tələb və tövsiyə edilib. Ancaq buna baxmayaraq, Olimpiya idman növləri üzrə yığma komandalar Tokyo Yay Olimpiya oyunlarına hazırlıq məqsədi ilə qapalı şəraitdə məşqləri davam etdirir. Konkret Azəstinadən xəbər veririk ki, bu fikirləri jurnalistlərə açıqlamasında Gənclər və İdman Nazirliyinin İdman Şöbəsinin müdiri Fərid Mənsurov deyib. O, idman zallarının yaxın vaxtlarda açılacağına inam ifadə edib. Bəzi idman növləri var ki, onların fəaliyyəti bugün də davam etmir. Nazirliyi tərəfindən təkliflər verilib. İnanırıq ki, yaxın gələcəkdə bu məsələlər öz həllini tapacaq. Bildirmək istəyirəm ki, məşqlərin keçirilməsi, zalların açılması Nazirliyin icazəsi ilə deyil. Bu pandemiya şəraitinə görə operativ qərargahın verdiyi qərardan asılıdır. Biz də istəyirik ki, idman ictimaiyyəti idmançılar məşqlərinə, zallarına qayıtsınlar və məşq edə bilsinlər. İnanırıq ki, bu məsələ yaxın gələcəkdə öz həllini tapacaq.